Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Son dəqiqə. Ermənilər Xankəndi yolundakı azərbaycanlıların üstünə gəlir. İrəvandan olan bir qrup fəal bugün Azərbaycana qarşı təxribatçı aksiyaya start verib. Onlar İrəvandakı Respublika meydanından avtomobillərlə Laçın dəhlizinə doğru yola çıxdıqlarını bəyan ediblər. Yeni Sabah AS xəbər verir ki, Ermənistan Kievinin məlumatına görə avtoyürüş iştirakçıları əvvəlcə Gorusa, orada isə Laçın dəhlizinə daxil olacaqlarını bildiriblər. Onlar məqsədlərinin azərbaycanlı ekofəalların aksiya keçirdiyi yerədək getmək olduğunu bildiriblər. Lakin avtoyürüş iştirakçıları Rusiya sülh məramları tərəfindən Laçın dəhlizinə buraxılıb-buraxılmayacaqlarını hələ bilmirlər. Qeyd edək ki, ötən həftə Xandədədən olan təxribatçı dəstə də azərbaycanlı ekofəalların aksiya keçirdiyi əraziyə gəlməyə cəhd göstərmişdi. Bugün yol açılmasa, Valkovdan Putinə zəng etməyi tələb edəcəyik Qarabağ separatçısı. Bugün yol açılmasa, Valkovla görüş tələb edəcəyik. Konkret AS xəbər verir ki, Qarabağdakı separatçı rejimin partiya sədri Tigran Petrosyan Facebook sosial şəbəkəsində yazıb. Petrosyan Rusiya sülh məramlılarının dünən verdiyi vədlərdən danışıb və buna əsasən Laçın dəhlizinin bugün açılacağını bildirib. Bugün Rusiya Federasiyasında görüşlər var. Gözləyək, görək hansı qərar çıxarılacaq və biz də buna uyğun hərəkət edəcəyik. Yol açılmasa nə edəcəyik? Ertəsi gün görüş təyin edib hava limanına gedəcəyik və Valkovla görüş tələb edəcəyik. Biz ondan Putinə zəng etməyi tələb edəcəyik. Deyəcəyik, Putinə zəng et. Putin zənglə problemi həll edə biləcək. Əgər biz onu maraqlandırırıqsa, Əliyevlə danışsın. Bizim güzəştə yerimiz yoxdur. Kreml başa düşməlidir ki, Rusiya Cənubi Qafqazda qalmaq istəyirsə, onun əlində oyuncaq olmayacaq xalqın tələblərini nəzərə almalıdır. Erməni xalqı heç kəsi bağışlamayacaq deyə Petrosyan yazıb. Bu ərazinin sahibi bizik, MDB Azərbaycanın Qarabağ üzərindəki suverenliyini tanıyır. MDB ölkələrinin qeyri-formal görüşü keçiriləcək. Həmin görüşdə Rusiya Prezidenti Vladimir Putin həm öz adından, həm də MDB ölkələri başçılarının adından Laçın yolundakı aksiyanın dayandırılması barədə Azərbaycana müraciət edə bilər. Belə bir müraciət ola bilərmi və əgər olarsa, Azərbaycanın reaksiyası necə olmalıdır? Azərbaycan sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov moderator AS-a açıqlamasında bildirib ki, MDB ölkələri birmənalı olaraq Azərbaycanın Qarabağ üzərindəki suverenliyini tanıyır. Ona görə də bu müraciətə ehtiyac yoxdur və məna kəsb etmir. Çünki sözü gedən ərazinin sahibi bizik. Belə olan təqdirdə kim müraciət edə bilər ki, bizim torpaq haqqında hansısa bir müzakirə aparılsın və ya qərar qəbul olunsun. Üstəlik, belə bir müraciət olunsa belə, bu müraciətə reaksiya veriləcəyinə də inanmıram. Bu, mümkün olan məsələ deyil. Təsəvvür edin ki, Ermənistanın hansısa ərazisi barəsində ona belə bir müraciət olunur. Ermənistan buna nə cavab verəcək? Yəni, burada ümumiyyətlə müzakirə ediləcək heç bir məsələ yoxdur deyə sabiq nazir vurğulayıb. Zülfüqarov əlavə edib ki, bu torpaq bizə məxsusdur və başqaları tərəfindən onun müzakirəsi aparıla bilməz. Ona görə də inanmıram ki, MDB səviyyəsində bu məsələ müzakirə edilsin. Niyə Bozqurt nişanı göstərirlər? Rus ekspert sülh məramlıları aksiyaçılara atəş açmağa çağırdı. Bazar ertəsi Rusiyanın müdafiə naziri Sergey Şoyqudan soruşacağam. Bizdə ictimai şura var. Deyəcəyəm ki, efirdə Qarabağdakı Rusiya sülh məramlı kontingentinin müdafiəsinə çıxış etmək məni müdafiə nazirliyinin ictimai şurasından kənarlaşdırmaq üçün yetərli əsasdırmı? Nədənsə mənə belə gəlir ki, Sergey Kujegetoviç çox təəccüblənəcək. Moskvadakı Yaxın Şərq İnstitutu adlı qeyri-hökumət təşkilatının rəhbəri, İqtisad elmləri namizədi, Rusiyanın federal telekanallarında siyasi şərhçi kimi təqdim olunan Yevgeni Satanovski belə deyib. O daha sonra bildirib, mən yola əllərində megafonlar tutmuş bir dəstə insanın çıxmasından bəhs edirəm. Orada ilkin olaraq Türkiyə təşkilatı olan, indisi Azərbaycanda da bölmələri fəaliyyət göstərən agresiv nasist təşkilatı Bozqurdlardan danışıram. O adamlar niyə Bozqurd nişanları göstərdilər bilmirəm. Görünür, həmin radikal təşkilatın o aksiyaya birbaşa dəxli var. Sülh məramlılara hücum olanda isə onlar aksiya iştirakçılarına atəş açmalı, kütləni qısa məsafədən atəşlərlə dağıtmalı idilər. Bu, mənim mövqeyimdir. İfrat agresiv şovinizmi, radikal millətçiliyi və neoimper təfəkkürü ilə tanınan Satanovskinin açıqlamalarında əslində təəccüblü heç nə olmasa da, onun son müsahibəsi marazm, idiotizm və primitiv şovinizm nümunəsidir. Çünki, əvvəla Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin terror təşkilatları siyasında heç bir bozqurdlar yoxdur. Rusiya Ədliyyə Nazirliyinin müvafiq siyasında da sözü gedən təşkilatın adına rast gəlinmir. Laçın yolunda keçirilən aksiyaya gəldikdə isə Azərbaycan vətəndaşları Azərbaycan ərazisindədir.
Vətəndaşlarımızın da ölkənin istənilən yerində aksiya keçirmək hüququ var. Üstəlik, həmin aksiyalarda istəsələr Boz Qurt, istəsələr Tibet dalaylamasının sansarasını, istəsələr də ABŞ-ın qərb sahilindəki reperlərin simvollarını nümayiş etmək haqları var. Sülhməramlılar aksiya iştirakçılarına ateş açmalıydılar demək üçünsə əsl idiot olmalısan. Silahsız, dinc aksiya iştirakçılarına ateş açılmasının hansı nəticələr verə biləcəyini Satanovski düşünübmü? Satanovski anlayırmı ki, Qarabağlı ermənilərin hər tərəfində Azərbaycan ordusudur? Yaxud Rusiyanın Ukraynadakı müharibəsi Moskvanın orada çox ağır zərbələr alması ona azlıq edir. Görünən budur ki, adekvat davranışı və reallığı dəyərləndirmək imkanlarını itirmiş Yevgeni Satanovskinin şuurunda Rusiya hər tərəfdən düşmənlə əhatə olunmuş ölkədir. Satanovski Azərbaycanı və azərbaycanlıları təhqir edir. Azərbaycanlılara atəş açılmasını arzulayır. Bu, Qarabağdakı Rusiyalı sülhməramlıları düşünmək deyil. Bu neoimper təfəkkürü Rusiyanın ətrafında və qonşuluğunda olan xalqlarla dövlətləri ikinci, üçüncü növ sayıb onlara yuxarıdan aşağı baxmaqdır. Belə yanaşma və baxış da təbii ki, analoji əks təsir yaradır. Arayik Xankəndinə hansı yolla gedib? Azərbaycanlı ekofəallar 2 həftədir Xankəndi-Laçın yolunda fasiləsiz etiraz aksiyası keçirirlər. Bu müddət ərzində Qarabağdakı separatçı cinayətkar rejim, Ermənistan hakimiyyəti və onların xaricdəki havadarları erməni əhalinin güya blokadaya alındığı, sosial-iqtisadi humanitar durumun acınacaqlı vəziyyətə düşdüyünü bildirirlər. Rəsmi Bakı dəfələrlə bəyan edib ki, yol bağlanmayıb, oradan dinc əhali sərbəst şəkildə istifadə edə bilər. Bunu Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin yerli nümayəndələri də təsdiq edirlər. Diqqət çəkən məqamlardan biri budur ki, 2 həftə ərzində separatçıların rəhbərləri İrəvana, eləcə də Ermənistandan Xankəndiyə rahat gedib gəlirlər. Dünən Xankəndində keçirilən aksiyada separatçıların rəhbəri Araik Arutyunyanın da iştirak etməsi bu faktı təsdiq edir. Xatırladaq ki, separatçı cinayətkar rəhbər Fransaya səfərindən sonra İrəvanda qalmışdı və onun Laçın yolu bağlandığına görə Xankəndinə gedə bilmədiyi yazılırdı. Maraqlıdır, onlar Qarabağa hansı yolla gəlib gedə bilirlər? Birinci Qarabağ müharibəsi iştirakçısı 1992-ci ilin mayında Şuşanın işğalı zamanı Kəşfiyyat Tağımının komandiri olmuş, ehtiyatda olan Polkovnik Azay Kərimovla özünün Facebook səhifəsində bu məsələyə aydınlıq gətirib. O qeyd edib ki, Xankəndinin arxa tərəfindən Kərcicağın kəndinə çıxan avtomobil yolu 1 kilometrdən sonra Xəlifəliyə, oradan Şirlan kəndinə gəlir. Şirlan kəndindən çıxan yol iki hissəyə ayrılır. Sağ yol Laçının Arduşlu və Minkənd kəndlərinə, sol yol isə Fingə kəndinə, 500 metrdən sonra Xankənd-Laçın yoluna Şüşə kimi asfalta çıxır. Yəni bu yol turşusu kəndinin alt hissəsinə, hazırda Azərbaycanlı fəalların etiraz aksiyası keçirdiyi yerdən 60 kim. Arxa istiqamətə çıxır. Həmin yolla isə heç bir maniyə olmadan İrəvana getmək mümkündür. Adlarını çəkdiyim kəndlərin hamısı Azərbaycan kəndləridir və hazırda orada heç kəs yaşamır. Onun fikrincə, Qarabağ separatçılarının rəhbəri Araik Arutyunyan və başqaları Xankəndiyə bu yolla gedib gələ bilərlər. Onun sözlərinə görə, Azərbaycanlı ekofəalların dayandığı yerdən Xankəndiyə təxminən 15 kilometrdir. Sözgüdən yol işlək vəziyyətdədir, tır və digər uzun maşınlar hərəkət edə bilməsə də Ural, zil maşınları üçün tam uyğundur. UAZ, Jeep, Niva kimi minik maşınları isə bu yolla yüksək sürətlə hərəkət edə bilirlə deyə həmin ərazilərə yaxşı bələd olan keçmiş keşfə komandiri qeyd edib. Qeyd edək ki, Arutyunyan xan kəndinə, Qırmızı Xaç Cəmiyyətinə və ya sülhməramlılara məxsus təminat avtomobillərində keçməsi də istisna deyil.